Azərbaycanın xalq artisti, tanınmış diktor Sabir Ələsgərov 27 oktyabr 1936-cı ildə Tiflis şəhərində anadan olub. 1961-ci ildə Azərbaycan Pedagoji, Rus Dili və Ədəbiyyat İnstitutunu bitirib. Azərbaycan Dövlət Radio Verilişlər Komitəsində fəaliyyətə başlayan Sabir Ələsgərov 1966-72-ci illərdə radionun, 72-90-cı illərdə televiziyanın baş diktoru, 1990-2006-cı illərdə televiziyanın diktorlar şöbəsinin müdiri olub. Xəbərlər informasiya proqramının Saadət, Günün Nəbzi, Səfa və s. verilişlərin daimi aparıcısı olub. Hökumət tədbirləri və bayram şənliklərindən reportajların dövlət əhəmiyyətli verilişlərin hazırlanıb efirə verilməsində yaxından iştirak edib. Sabir Ələsgərov 84 yaşında vəfat edib. Sabir Ələsgərov bizim televiziyamızın və radiomuzun tarixində özünə məxsus dəstək xətti olan bir çox verilişlərin aparıcısı, diktor məktəbimizin çox parlaq nümayəndəsi kimi yaddaşlarda qalacaq.